Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bu şəxslərin maaşları artırılacaq. Rəsmi. Qadınların əmək hüquqları genişləndirilir. Sfera az xəbər verir ki, bu barədə Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan Azərbaycan Respublikasının əmək məcəlləsində dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası Qanunun layihəsində qeyd olunub. Dəyişikliyə görə hamilə 3 yaşına qədər uşağı olan və 18 yaşına qədər əlilliyi olan uşaqlara baxan qadınlar gecə növbələrində bayram günlərində işləyə biləcək, ezamiyyə cəlb oluna biləcəklər. Onlar öz razılıqları əsasında işlərə cəlb oluna biləcəklər. Bu dəyişiklik qadınların əmək haqlarının artırılmasına imkan verəcək. Qanunun eyni zamanda 18 yaşına çatmamış işçilərə, eləcə də 14 yaşına qədər uşağı tək böyüdən kişilərə də şamil olunur. Bundan əvvəl isə bu qeyd olunanlar qanunla qadağan idi. Belə ki, mövcud qanuna görə hamilə 3 yaşına qədər uşağı olan və 18 yaşına qədər əlilliyi olan uşaqlara baxan qadınlar gecə növbələrində bayram günlərində işləməyə qadağa qoyulmuşdur. Həmçinin ezamiyaya getmələrinə də icazə yox idi. Qeyd edək ki, qanun layihəsinə edilən dəyişikliyin əsas məqsədi ölkədə qadın və kişilər arasında əmək haqları arasında fərqi azaltmaqdır. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə qoyularaq 3-cü oxunuşda qəbul edilib.